sentyabrın 20-sində Azərbaycan Milli Elmlər Akademiyasının əsas binasında Akademik Ziya Bünyadov adına Şərqşünaslıq İnstitutunun təşkilatçılığı ilə Türkiyə Cumhuriyyətinin qurulmasının 100 illiyi yubileyinə həsr olunmuş Müsəlman Şərqinin çox əsrlik tarixində dönüş nöqtəsi Türkiyə Cumhuriyyəti mövzusunda beynəlxalq elmi konfransının açılışı olub. Əvvəlcə Ermənistan Silahlı Qüvvələrinin diversiya qrupunun törətdiyi terror aktları nəticəsində şəhid olmuş Daxili İşlər Nazirliyinin hərbi qulluqçularının və Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin əməkdaşlarının xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Konferansı giriş sözüyle açan Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti Akademik İsa Həbibbəyli Qarabağdakı separatçı erməni birləşmələrinin zərərsizləşdirilməsi istiqamətində Azərbaycan ordusu tərəfindən antiterror tədbirlərinin uğurla həyata keçirildiyini diqqətə çatdırıb, regionda yeni reallıqların qaçılmaz olduğunu vurğulayıb. Konferansın mövzusuna toxunan Akademik İsa Həbibbəyli daim Ulu Öndər Heydər Əliyevin bir millət iki dövlət prizmasına çıxış edən qardaş Türkiyənin Azərbaycanın haqq mübarizəsinə bütün səviyyələrdə dəstək verdiyini deyib. Türkiyə Cumhuriyyətinin qurulmasının Müsəlman Şərqinin çox əsrlik tarixində dönüş nöqtəsi olduğunu deyən Akademik İsa Həbibbəyli bugün qardaş ölkənin Rəcəb Tayyib Ərdoğanın liderliyində müstəqil siyasət aparan güclü iqtisadiyyətə və hərbi sənayeyə malik dövlətə çevrildiyini bildirib. Akademik İsa Həbibbəyli Şərqşünaslıq İnstitutunun tədbirlərinin ölkələrimiz arasında əlaqələrin genişlənməsinə növbəti töhfə olacağını deyib və konfransın işinə uğurlar arzulayıb. Sonra çıxış edən Azərbaycan Milli Elmlər Akademiyasının vitse-prezidenti vəzifəsini icra edən Şərqşünaslıq İnstitutunun baş direktoru Akademik Gövhər Baxşəliyeva qurulmasının 100 illiyini qeyd etdiyimiz Türkiyə Cumhuriyyətinin bütün türk xalqları tarixində eləcə də bütün Müsəlman Şərqinin çox əsrlik tarixində dönüş yaramış böyük hadisə olduğunu bildirib. Onun sözlərinə görə məhz uzaq görən siyasətin davamı olaraq Azərbaycan-Türkiyə iki tərəfli əlaqələri strateji tərəfdaşlıq səviyyəsinə çatıb və bugün yüksələn xətlə inkişaf edir. Sonra Şərqşünaslıq İnstitutunun Türkiyə tarixi və iqtisadiyyatı şöbəsinin müdiri, tarix üzrə fəlsəfə doktoru Namiq Məmmədov, Mustafa Kemal Atatürk və Türkiyə Cumhuriyyətinin qurulması, Amyanın fəlsəfə və sosiologiya institutunun şöbə müdiri, fəlsəfə elmləri doktoru professor Reyhan Mirzəzadə, Azərbaycan-Türkiyə əməkdaşlığı İlham Əliyev və Rəcəb Tayyib Ərdoğan dostluğu kontekstində. Fəlsəfə və Sosiologiya İnstitutunun aparıcı elmi işçisi, fəlsəfə üzrə fəlsəfə doktoru dosent Faiq Ələkbərli, Türkiyə Cumhuriyyətinin quruluş və inkişaf fəlsəfəsi, tarix və çağdaşlıq və Şimali Kipr Türk Cumhuriyyətindən Doğu Akdeniz Universiteti Atatürk Araşdırma və Tədbiq Mərkəzinin dosenti Turqay Bülent Göktürk, Kipr Türklərinin Anadolu'daki milli mübarizəyə dəstəyi mövzusunda məruzə ediblər. Daha sonra bölmə iclasları keçirilib. Tədbir isə öz işini sentyabrın 21-də keçirilən bölmə iclasları ilə davam etdirib. Qeyd eləyək ki, konfransda Azərbaycan alimləri ilə yanaşı Türkiyə, Şimali Kipr Türk Cumhuriyyəti, Ukrayna və Belarusdan 13 iştirakçı da onlayn formada iştirak ediblər. Leyli Namiqqızı, Fərid Həşimov, Vaqif Vahabzadə, Elm TV.